türk, ispan, alman materiallarından hazırlanmış istədiyiniz mebelləri məhz Elit Mebeldə əldə edə bilərsiniz. Bol çeşidli aksesuarlar, göz oxşayan rənglər, hər cür zövqü uyğun dizaynda peşəkar ustalarımız tərəfindən qısa müddətə yığılıb ixtiyarınıza verilir. Başqa yerlərdə zövqünüzə uyğun olub, cibinizə uyğun olmayan mebelləri bizdən sifariş edə bilərsiniz. Əlaqə nömrələri 070 304 89 89 050 633 13 33 070 337 71 72